Şəki baytarlıq xidməti daba xəstəliyinə qarşı mübarizəyə start verib. Rayon ərazisində 146 min baş iri buynuzlu heyvanın peyvəndlənməsi nəzərdə tutulur. Hazırda 70 mindən çox heyvana peyvənd vurulub. Statik heyvanın rəqəmlənməsi plan, məsəl üçün, tərtib olunur. Plana müvafiq də verilmiş dərman malqara arasında tamamilə illik plan, məsəl üçün, 146 min ədəd baş iri buynuzlu heyvanı əhatə edir. Yəni birinci tədbir, ikinci tədbir 146 min iri buynuzlu heyvan Şəki rayonunda dabaq xəstəliyinə qarşı peyvənd almış olacaqdır. Dabaq xəstəliyi çox sürətlə yayılan bir infeksion xəstəlikdir. Bu xəstəliyə qarşı mübarizə ildə 2 dəfə aparılır. Bu günə qədər də il ərzində də Şəki rayon ərazisində hər hansı bir xəstəlik hadisəsi qeydə alınmamışdır. Hazırda da rayonda epizotik vəziyyət sabitdir. Mütəxəssislər bildirirlər ki, bəzi heyvan sahibləri heyvanlarını peyvəndləmədən yayındırırlar. Bu isə həmin heyvanların xəstəliyə yoluxma riskini artırır. Baytar həkimləri bu işlə məşğuldur. Mən onu da xahiş edirəm ki, vətəndaşlar bu işdə həkimlərə köməklik göstərsinlər. Malqaranı tədbirdən yayınmağa qoymasınlar, yayındırmasınlar. Yəni, peyvəndini vurdurmağı xahiş edərdim ki, gələcəkdə bu xəstəliyə görə o heyvanlar da yoluxuma getməsin. Qeyd edək ki, rayonda xəstəliyə qarşı peyvəndləmə işlərinə dekabr ayının əvvəllərindən başlanılıb və ayın sonuna qədər yekunlaşacağı gözlənilir.